Başkan, değerli meslektaşlarım, sevgili kardeşlerim, benim konum Uygurların alfabe kültürü ve 20. yüzyıldaki Uygur alfabesiydi aslında. Burada sunum yapma süremiz kısıtlı olduğu için 20. yüzyıldaki Uygur alfabesi üzerinde hani çok detaylı bilgilere değinemeyeceğim. Alfabe nasıl değişti, hangi harfler üzerinde değişiklikler yapıldı, bunun dile olan, Uygurca'ya olan etkileri nedir? O konulara çok derin giremeyeceğim için bugün sadece Uygurların tarihten beri kullandığı alfabeler, hangi tarihte hangi alfabeyi kullandı, bu konulara ağırlık vereceğim. Ve müsaadenizle ana dilim olan, çok sevdiğim Uygurcamla konuşacağım. Yezik diye baktığımızda biz yezik ne? Sözlengen sözlerini, yani tilini hatırlayış için icat kılınan yazma belgelerden eniklimi verimiz. Minin bu yezik hakkında sözleşimden asaslık sebebi yezik ne? Bizim Uygurlar için kançılık mühim bağlılığını təkidləşdir aslında. Yezik'nin ruhluğa karga baktığımızda yezik bir medeniyetin ifadesidir. İnsanlar yezik icat qılğandan kiyin medeniyet cəhətdən bir səkrəb ilgirləş dep eytildiğin basqışqa kirgen. Yezikning medeniyet almaştırış rolü ba. Bu cəhətdə biz pərqliq millətlər bir-birimiz bilən medeniyet almaştırış ya ki pərqliq dövlətlərdə yaşayan Uyğurlar yezik vasitası arqılıq bir-birimizdən xəbərdar buluş və mədəniyyət almaşdırış məqsədi gitələyimiz. Yezikimiz arqılıq keyinki əvlatlığa tariximizi bulub ötkən işlani bildirələyimiz. Təcrübə sabahlarımızın yekunləyələyimiz. 100 yıl burun qaysı xatalıqlarını ötkəzgən bolsaq, 100 yıldan keyin oxşaş xatalıqlarını ötküzməsilik üçün şu vaxtıdaki əsərlərini, yezilgan materiallarını körüb yolumuzu doğru siz alayımız. Mühim rolun birisi, bizden kançılık hakkımız var, hukukumuz var veya bizden mesuliyetimiz nime, karşı tarafımızdaki kişinin mesuliyeti nime, bizde kaysa haklarını beğendi, yazılığan haklar içi de, ya ki beğenmedi. Bunlar üstü de biz tartışmak istesek, sözleşmek istesek, eğizli sözlüken sözleniş vakit asas kılınmaydı. Bunun için yezik naiti muyum, yezilgan nesilere biz itibar kılıp ayak hukuklarımızı alalayımız. İnsaniyetin yezik tarihi karsak, iptidai yezik, klasik yezik, elibbelik yezik digendek türleri bölündü. Naiti uzun bir yezik tarihi var, resimlik şekilden başlayıp. O iptidai yezikler keyin ressamlık ve yezik bulup işki yönün işte tərəqqi qalan. Elibbəlik yazıqının işki mancılıq tarixi var. Kiyinki vaxtlarda üzük davuşluq və yıqınqı vaxtlarda sozuq davuşlarının birdən bir ifadələngən yazıqlarını işlətgəlləkini görürümüz. Uyğurlarım şunun içində. Uyğurlarının yazıq tarixi da dini etiqat, ictimai və siyasi birlik quruş ehtiyacı, ya ki siyasi cəhətdəki güc qüvvətinin acizliği tüpəylidin məcbur qalış qatarlıq amillər mühim orunda durdu. Bugünkü Uyğurlarına ait köp yezik qollanğan, muşu səbəblər tüpəylidin köp yezik qollanğan. 19-cu əsrin başlarında vətənimizdən qızbılınğan Germaniya, Rusiya, Şvetsiya, Yaponiya qatarlıq əllərini mol arxeologiyalik materiallara igi qılğan yazma yadigarlıqlar 22 xil tilğa 20 xil yezikka mənsub. Qızbılınğan yadigarlıqlar 19-cu yüzyıldan başlayıp yoruqluq çıxdı və azıqı çıxıb atıdı. Çətəllərə ep kitilgən, amma texi yoruqluq çıxmağan bir münçü yezik bilə yezilgən yadigarlıqlarımız var, bizim tariximiz ne, ictimai mühitimizini ifadələyidigən. Ulanın hamısının tədqiq edilməsi gərək.
Bu 22 xil tilgə mənsub olan 20 xil yazıqın hamısı Uyğurca sözlərini, Uyğurca metinlərini ifadə edən fərqli yazıqlarla bulanı yazğan. Bununla qarab Cüngodiki tədqiqatlarda Uyğurlar muşu yazıqların hamısını qullanğan, bunun içində xan yazığı mı var? Dəb o köz qarışını ilgir sürdü. Bunu Uyğur ziyalıları qəbul qınmaydı. Çünki Uyğur tilçilər və bütün dünyadakı türkologlar nəhayət yaxşı bildi. Türkçinin alayidliyi xan dilinin alayidliyi ilə tübdən oxşumaydı. Onun üçün Uyğur dilini xanların yazığı ilə əslində o yazıq emas, şəkil onunla ifadələş mümkün emas. Şunun üçün bunu Uyğurlar qəbul qınmaydı. Bu 20 xil yazıqdan Orxun yazıqı, qədimki Uyğur yazıqı, Brahmi yazıqı, Mani yazıqı, Soğut yazıqı, Nestorian yazıqı, Tübüt yazıqı, Ərəb yazıqı, Paspa yazıqı qatarlıq 9 xil yazıq Uyğur dilini xatırlaşdırmaq üçün işlədilən deyə qaraydı Uyğur ziyalılar. Uyğurların qaçandan başlayıb yazıq işlətdiklərini tədqiq edən materiallarda fərqli göz qaraşlar var. Mən bu yerdə vaxt etibarı ilə iki xil mənbəni gözlədim. Birisi 1975-ci ilə Turpanın Qarğoca deyilən yerindən 18 tarşa tapılğan. Bir yüzü xan yazığı, bir yüzü soğut yazığı. Bir tarşıda qədimki Uyğurca kişi deyilən xət yazılğan. Bu 422-ci ilə təbəb olğan tarşa deyib hökm qılınğan. Tədqiqatçılar tərəfindən bu kişi deyilən sözünü əslində qədimki Uyğurca deyib kəskin bilinməz, çünki başqa türk dialektlərdəmi bu sözlər boğun üçün hazır yaşayatqan ortaq bir türkçüyə ortaq bir sözlə paraşqı buldu. Bu yerdən Turpanın Qarğoca deyilən yerdən tapılğan yadigarlıqlar az bolsunmu, amma 5-ci əsrdə bizim yazıq işlətkənliyimizi ispatlaydıqan mühim bir material. İkinci mənbə Xəncə Şimali Çi Sulalısı Tarixi deyilən əsərdə bu əsərini Xən millətdən boğan danlıq türkülü Gönşimin bunu Türkiyədə türkülüklər yaxşı bildi. Hatta ölgən vaxtı da Türk Dil Qurumunun torbetədə təziyyəm uçuru ilan qılınğan. Gönşimin'in əmgiki də bu tılğı ilanğan. Şimali Çi Sulalısının tarixi də mundaq yazıldı deyib Gönşimin bunu kitabı da ifadə edən. Dəy adımı Liu Shiqing 4 xil çət dilini bilətdi. Bu cəhətdə zamanın aldı idi. Keyin pərman boyunca Nervan nomini türk dilinə tərcümə qılıb türk xanığa əvətib bədi. Bu vəqənin 576-cı və 574-cü və 76-cı illəri yüzbəgənlikə qarğanda tərəqqi qılan bir til mövcudluğu görüldü və yazıq. 20-ci əsrə keçib olan Uyğur yazıqları və 20-ci əsrdən keyinki Uyğur yazıqları deyə iki temada çöndürüş mümkün Uyğurların işlətdiyi yazıqlarını. 20-ci əsrə keçib olan yazıqları abyamda ötən 9 xil yazıqqa mərkəzləşdirib çöndürən vaxtımızda Orxun yazıqı bu kök türk yazıqı deyə adlandı. 6-cı və 9-cu əsrlərdə işlətilən bu əslində türk xalqlarının ortaq yazığı deyə qəbul qılınğan. Məngütaşla biz bildiğən Məngütaşlardan başqa yenə Uyğurların yaşayan rayonlarda başqa Məngütaşlarımı tapılğanlığı haqqında bəzi materiallar var. Qədimki Uyğur yazığı 8-ci əsrdən 18-ci əsrə keçib olğan aralıqda işlətilən Sudur, Qutadqubilik. Qutadqubiliknin üç nusxusu var. Bunun üçün ki, Viyana nusxusu qədimki Uyğur yazığı ilə yazılğan. Soğut yazığı bu arxeologiyalik yadigarlıqda görülən bir yazıq, Uyğur dilini xatırlaş üçün işlətilən. 2-ci və 8-ci əsrlərdə Soğutların İpək yolu
ətrafındakı şəhərlərdə və türklərin yaşayan caylarda ticarət işlərini soğutlanana etdi, köp qağallıqını və olanın yezikinin ticarət işləri də köp işlətilgəlikini tılğa aldı tədqiqatçılar. Mani yezikı Pars şahsadisi 3-cü əsrdə icat qan mani dinlən yezikı dəb körümüz. Dini məzmundakı yadıqarlıq 20-ci əsrdə turpandan tepilğən. Brahmi yezikı miladın burunqa 6-cı əsrdə Hindistanda meydanğı kəygən. Kuça, Qarışər, turpandan tepilğən yadıqarlıqla Uyğur tılını xatırləşikə işlətilgəlikini köyüsüdü bu yezikinin 7-ci və 10-cu əsrlərə təvəkkəlikini tədqiqatçılar oturuq qoyğan. Nesturyan yezikı əslədə bu Nesturyan dininin, Xristiyan dininin tan dəvrdə Cunguqı taqa alğan bir məzhibi boğallıqı və yezikinin şula tərpidən qollanılğallıqı oturuq qoyulğan. Turpandın 13-cü əsrə aid dini əsər parçaları tepilğan. Tübüt yezikı bizim vətəndə Zangzu yezikı deyimiz bunu. Xəncidin kəgən bir kelimə bulub Zangzu'da pişildimiz. Əslində tübüt. Türkiyədə Tibet kelimesi ilə qarşılayımız. 10-cu, 11-ci əsrlərdə Uyğurlar tərpidin işlətilgən dəb qarıldı. Germaniyada saxlanatqan yadıqarlıqlarının bağlıqını Vengiriyəlik Runa Tas tunuşduğun. Runa Tas'ın düşəndürüşüqü qarğanda tübütlərinin yazıqını Uyğurla ögəngən köprək tübütlərlə boğan münasibətlərini küşləndiriş, olan düşünüb beqiş, xoşnalıq münasibətlərdə paydılınış üçün bunu ögəngən dəb tılğağan. Paspa yezikı, bu Moğullarının yezikidir. Kublay 1369-cu ili yarlıq çürüb, dövlət yezikı bolsun dəb bir buyruq çəkən. Amma dövlət yezikı bolsun deyin bilə dövlət yezikı bulanmağan, çünki qədimki Uyğur yezikı, Uyğurlarının bu Moğullarının dövlət təşkilatı da nəyət mühim orunda turğallığı səbəblik Uyğur yezikı qədər mühim orunğa kələməyən amma Turpanın qızvelinğən 14-cü, 15-ci əsrə təvə tamğılada bu yezikini görürüz Uyğurca xatırlanğan. Onundan başqa şimdi bu ekran çıkmadı, ben anlatayım. 11. 14. əsrlə arası da Uyğurların Haqaniye yezikı işlətkəlliyi tılgəlindu. Bizim vətənimizdeki Uyğur ziyalılarının tədqiqatı da. Aslı da bu Haqaniye yezikı, dəb atalıqan yezik yine ərəb elifbəsi ilə yazılan yezikdir. 14. əsrdən 20-ci əsrə keçib olan aralıqda yaxınki zaman Uyğur yezikı dəb elindu. Bu yenə ərəb elifbəsi ilə yazılan yezikdir. Əslində bunu Uyğur ziyalıları bulub mu Abdurov Polat müəllimimiz Çağatay yezikı, Çağatay dili, Çağatay ədəbiyyatı deyilən terimləri işlətib bilim dünyasına sunğan. Bu 2008-2009-dan keyin Uyğur yenidən yetişib çıxan Uyğur ziyalıları başqalarının ismi arqılıq atalğan bizim mədəni miraslarımızın vaxt ötkən siri qulumuzdan kitib qaldığını gözü tutub Çağatay kelimesini işlətməslik fikrini oturuq qoydu və kitablarda hazır qədimki Uyğur yazıqıya nisbətən yaxın zaman Uyğur yazıqıya da işlətvatıdı. Əslində bu Çağatay yazıqı deyin dəb atıqan yazıqdır. Bununki Haqaniye və yaxın zaman dəb ayrışdıkı məqsəd Qarxanlı dönəmində işlətilgəlliyi və
bu vaqtda ishlatilgan yeziqning harakeli deb tushundirishki bo'lgan so'zuq tavushlarni harflarning ustiga yoki ostiga farqli shakllarni sizib ifodalaydigan yeziqdir. Yaqinqi zaman Uyg'ur yeziqi deganimiz 14-chi asrdan 20-chi asrgacha bo'lgan aralikda ishlatilgan yeziq bo'lib, ustida bu ishoratlar bo'lmagan yeziqdir. Bu yeziqlar ichida eng ko'p qo'llanilgan bu 9 xil yeziqni Uyg'urchini xotirlash uchun ishlatdi dedik. Eng ko'p qo'llanilgan yeziqlar arab yeziqi bilan qadimqi Uyg'ur yeziqi. Har ikkisi 1000 yilgacha ishlatilgan. Qadimqi Uyg'ur yeziqining 18-chi asrgacha turpanda ishlatilganligi tepilgan yodgorliklardan ma'lum bo'lgan arab yeziqi bugungacha ishlatilyapti. Bu ko'p ishlatilgan yeziqlardan qadimqi Uyg'ur yeziqi ustida biroz to'xtalsak, qadimqi Uyg'ur yeziqi bevosita Uyg'urlarning ismi bilan bilinadigan bir yeziq. Uyg'urlarning ijodi aslida bu hani yo'qdan bor qilib chiqqan ijod emas. So'g'ut yeziqini taraqqiy qildirib, Uyg'urchining alohidaliklariga moslashtirib ishlab chiqqan bir yeziq. Gansu tavasidagi Uyg'urlarning 17-chi asrgacha ishlatganligi ma'lum bo'lgan. Malov, Radlov qatorliq turkologlar 18-chi asrning boshlig'icha ishlatilganligini tilga oldi. Bu qadimqi Uyg'ur yeziqining harf-harf ko'rsatilgan shakli. Qadimqi Uyg'ur yeziqida noyit ko'p asoratlar, vesikalar qoldirildi. Ve bizim tapqanlarımız çekilik. Tapqanlar üstüdün mü? Tadqiqat qılınğanlar nayta az. Mən sizlərə işki muhim kişinin pərmanını tunuşdurub ötdüm mən. Birisi Altın Orda xanlıqdaki Tümür Qutluq xan 1398-ci ildəki pərmanını qədim qoyğur yazıq bilə yazğan. Bu yeziq bile yazılan perman 19. asrının 5'inde Avustralyalık diplomat Hammer Trugistal tarafından İstanbul'dan elip getirilgen. İkincisi Osmanlı Padişahı Fatih Sultan Mehmet 1473. yılı Karahisar'da yazgan permanını bütün vilayetlerine evetken bu perman kadimki Uyghur yazıqı bile yazılgan. Bu permanda Uzun Hasan'a karşı elib verilgan uruşdaki qələbə tilgə elingan, qanç qitim uruşdi, kimlər uruşdi, qələbə qanda qolğu gəldi. Bunu bütün vilayətlərə əvətgən, Qarahisarın ağandan kən biz bu yanı aldıq, qələbə qıldıq, xəbərinlər bolsun, deyib bu yazıqını əvətgən. Bunu Reşid Rəhməti Arad müəllimimiz nəhayət ətraflıq bir məqalə yazıb, Topkapı muzeydə tepib bunu tunuşduğun maqalısı bilə biz uyadın bilimiz. Mən nəmiş ki, bu işki misalını aldım. Çünki qədimqi Uyğur yeziqi pəqət dini metinlərini yeziş bilən çəkilinib qanmıqan. Dövlət təşkilatı da mühim bir yeziq bulub xizmət qıqan. Bu Uyğurlarının dövlət təşkilatıdaki Muhim orunda turğallıqını közüşü cəhətdim o önəmli. Onun üçün mən bu işki misalını bədim. Nəyəti köp material var qədimqi Uyğur yeziqinin yeyiliş əhvalı ilə ilgili. Və bunu Munqulla qubul qıqan. Hazır bunu Cungudaki tədqiqatlarda Munqulların yeziqi Munqullar icat qılğan degen köz qaraş eğirlik basıdır, amma Munqulların bu yeziqni icat qılışı deyilmi Uyğurların naiti köp töhpüsü bolğan. Bu yeziqni Munqullar azıq işiltibatıdır. Fatih Sultan Mehmet'in pərmanı bir misal qılıb bir bətnəmiyə qoydum. 5 minut.
Ərəb yazıqı yine 1000 yıl kadar işletilgen bir yazıq. Bunu abiyamda pötkünümde ki yakın zaman Uyğur yazıqı, Haqaniye yazıqı edip atavatımız Uyğur ziyalileri ama bu Çağatay yazıqı. 20. əsrdən hazırgıca Ərəb yazıqı, Latin yazıqı ve Slavyan yazıqı işletildi Uyğurla tərbidin. 20. əsrinin 5-də dövlət şiirləri bəlkə mə eniq əməsdi. Uyğurlar Qaşqalı, Əncanlı, Tarançı deyəndə isimlər bilən atlatdı. Abiyam Dincər müəllimimiz mə dəb ötdü. Rusların Çarlıq hökumətini ağdırıb onun onuğa bolşeviklərin hökumətini qurğandan keyin Uyğurlar mı, Rusların işgal etdiyi ki Uyğurlar mı, başka Türk kavimlerine oxşaş bir kimlik oturğu çıxırış ihtiyacı hissetti. Şunun bilan Sovetin qoldakı Uyğurlar 1921 ve 30 yılları arasında edebi til üçün qaysı şiirini asas qilishimiz kerak degan məsələ üstüdə muhakimələr elib badi. Yeziqni tüzütüş, tuluqlaş, özgərtiş xizmətlərini qolğa aldı. 1925-ci ili Almutu'da birinci til yazıq ilmi muhakim yığını içilib, işiltvatqan yazıq kısmen ıslah kılındı. Bu yazıq 1936-cı ili işiltildi. Bu Ərəb yazıqı. Əslədə bu, Orta Asiya və Kafkazdaki Türk qəvimləri tərbidin ortaq işiltvatqan Çağatay yazıqı. 1925-ci ildə Azərbaycan Latin əlifbəsini, yazıqını qəbul qıldı. Uyğurlar arasında bu Latin yazıqına köçüş məsələsi 1926-cı il oturğu çıxdı. 28-ci ili Səmərqənddə til yazıq ilmi mühakimə yığını içildi. 1930-cı ili Almutada qərar elindi. 36-cı ili Almutada yığını içilib Latin alfabesi işlətilişki başladı. 1930-cı ildən keyin Rusların qolasıdakı Türk xalqlarına nisbətən bir slavyanlaşdırış hərəkəti əvc aldı. Qazaqıstan 1938-ci ili slavyan yazığını qəbul qıldı. Uyğurlar 1946-cı ili qəbul qıldı. Bu məcburi qalğan bir əhval. Və bilimiz bulağa heç qaysığa oxşaş yazıqını bəmidi, fərqliq-fərqliq yazıqlarını bəydi. Cungunun idarəsi asıdı ki, Uyğurların yazıq əhvalı qarsaq, Çağatay yazıqı digən yazıqımızdan 1950-ci ilə ağıçə işiltilgəliğini görürümüz əsərlərdən. 1956-cı ili Til Yazıq Komiteti quruldu. Komünist parti dövlətinə baş qoğandan keyin sistemlik bir əmgək qılışqı başladı bula. 56-cı ili 8-ci ayda Ürümçidə Millətlər Til Yazıq İlmi Muhakimə Yığını ötküzülüb, Uyğur, Qazaq, Qırğız, Munğul, Şivələrinin Slavyan yazıqına köçüşü müzakirə qılındı. 1956-cı ili qərar elindi, Xalq Hökuməti təsdiqlədi, 57-ci ili Şincan gezisinin Xənzucə Uyğurçı sanları da ilan qılındı. Toparlayalım. Əlik 7-ci ili yerlik millətçilikə və hüquqlarlığa qarşı köreş başlayanlığı üçün bu ilan qılınan peti taşlanıb qaldı. 58-ci ili xəntilinin latin elbəsi ilan qılındı. 59-ci ili ürümçidə til yazıq ilmi muhakimə yığını içilib, yazıq layısı oturğu qoyulub, latin elbəsi köçüş işi başladı. 60-cı ili sınaq qılınışı başladı. 64-cü ili rəsmi latin əlifbəsi yazıqı qullanıldı deyə qərar məqul idi. Komünizm tuğu Almutadakı hazırki Uyğur avazı 1970-ci ildən başlayıb Ərəb yazıqı ilə besləşməyə başladı. Bu səbəblə Cungodakı Uyğurların latin əlifbəsini kən köləmdə işiltilişi önəm
yani muyum da karaldı devlet tarafından. Çünkü birlik bulması gerek. Sayın Nazir 70. yılda bütün yezlığa çınık çıkıp etken tılçılarını çakırıp bu yeni yezik ne, Latin yezik ne, umumlaştırış hizmetini çın tutuşka çakırdı ama medeniyet inkılabı boğun için bula kayıt terbiye ilişka kitişi gerek boğun için bu iş toktap kaldı. 76. yılı Abdunur Ayluk İnkılavi Komitet buyruk çürüp Kon yazıkını katta işletmesi gerek. Latin elbisesini çok umuşlatış gerek de bir kanun makul edi. Şunun bilen Şincan gezdi. Latin yazıkı bilen besilişki başladı. 76. yılı geçen Latin yazıkı da basmaydı Şincan gezdi. Arap yazıkı bile bastı. Mao öldükten sonra Mao ölgenden keyin aldırıp gidip ciddileşip kaldım. Cungo'nun iktisatını güllendiriş siyaseti bilen bu yezik işlerine ancak köngül bilemeye kaldı. 79. yılı Ürümçi'de tül yezik jığını içildi. Ziyalilerin köz karşı Latin yezikini umumlaştırış hakkındaki fikirleri elindi. Ama Uygur ziyalileri Latin yazıkını hiç istemedi. Çünkü Han dilinin alaylıgıya muvaffak geldiğin Arapları boğun için bu Uygurçuğa doğru kemeydi odurken köz karışta çın tutu. 82. yılı Gulcu'da Türk itilla memleket karakterlik Türk itilla jığını içildi. Bu arada Uygurla Tül Yazık Komitutu'na Uygur ziyalılar köp şikayetname evetti. Biz bu yazıkını işletmemeyimiz. Latin yazıkı neydi? Şunun bilen başlangıç mekteplerde işletilgen Latin yazıkı gerçi Ali mekteplerde yeniden kirgen bolsa mı şöyle toktap kaldı. 83. yılı tilçilerin kararı ve devletin bu kararına makul deyiş bilen Arap elbisesine devam kılındı. Bir dakika süre isteyeceğim hocam. Şimdi Uygurların bugünkündeki yezik ahvalı karaydıgan bolsak bizim vatanımızda yine Arap yezik işletilatkallıkımız malum buldu. Bunun bazı özgürlükler oldu Arap üstüde. Biz özümüzden, tilimizden alayetlikiye layıklaştırıp bazı özgürlüklerini kıldık. Kazakistan'da 2017 yılı bu yıl Latin elbisesi kabul kılındı. Bu münasebetle Kazakistan'daki Uygurların belki Latin elbisesine ötüşü mümkün diyen bir köz karış var. Kırgızistan'da Slavyan yazıkı bilen ve Arap yazıkı bilen gezi çıkartıldı, ittifak gezdi. Rusça uçurlanma bağı gezdi ama yazık Uygurca boğan kısmı yazık süptü de Slavyan yazıkı ve Arap yazıkı var. Tor muhitindeki yazıkla Latin yazıkı bulup işletildi Uygur ziyalılar arasında. Bunu köprek muhacir Uygurla işletildi. Onun için Türkiye'deki Uygur Tatbikat Jurnalı'nın işletilen bir Latin yazıkı var. Bu aslında yazıkını umumlaştırış, Türk dünyasında umumlaştırış köz karşı asası da işletilgen yazık bulup Türkiye Türkçesindeki bazı Arap'lar mı var, Özbekçedeki bazı Arap'lar mı var. Özbekistan 2012 yılın biri Latin yazıkını işletildi, işkandak Slavyan yazıkı bilen bir neşriyat bulmadı. Uygurlar mı şunu masalda bu yazıkını işletildi. Hulas kılıp etkan vaktimizde Uygurlar medeniyet yaratıcı ve tarikatçı alaylığını yazıkta mı ifadeligen? Dünyada yazık icat kılan aslandaki halıktan biridir. En köp yazık özgertken halık deyiş mümkün. 20. asırda Slavyan, Latin, Arap yazıklarına kısa müddet içinde küçüp, doğrusu bu yazıklara küçükken mecbur bulup,
birlik asıl kılanmağın, bir-birden uzaklaşkan pərxliq dövlətlərik Uyğurla. Ötmüşüden xəbərsiz qalğan və tulluq, ya ki tulluq xəbəri bulmağan evlatla yetişib çıxıvatıdı. Yezikini əstaydil və məsuliyyətçilik bilən işiltiğen kişilerin sani bağansır azlab gitvatıdı. Onun için biz iş ömlükte, küç birlikte degen bir makal bilen, şunun roi bilen iş kılışımız gerek. Rahmet.